Hello children, salam uşaqlar. Bugünkü dərsimiz 5-ci sinif dərsliyindəndir. Unit 3, Lesson C, Şəms hobby. Bölmə 3, dərsi, Şəmsin hobbisi. İlk öncə 1-ci tapşırıqımıza baxırıq. Look at the picture and answer the questions. Şəklə baxın və suallara cavablandırın. Who do you see in the picture? Şəkildə kimi görürsünüz? I see the children in the picture. Mən şəkildə uşaqlar görürəm. Where are they? Onlar haradadırlar? They are in the park. Onlar parkdadırlar. Sarı lövhə görürük uşaqlar. Sarı lövhənin içində bizə sözlər və onun açıqlaması verilib. An author. A writer of a book. Müəllif hər hansı bir kitabın yazarıdır. A character. Qəhrəman. A person or animal in a story. Bir hekayədə və ya hər hansı bir nağılda olan insan və ya heyvan həmin hekayənin qəhrəmanı sayılır, ona görə mənası character gedir. İkinci tapşırığa baxırıq. Read the conversation between Shams and Jack and answer the question. Shams və Jack'in arasında olan söhbəti oxu və daha sonra sualı cavablandır. What's the conversation mainly about? Söhbət nə haqqındadır? İlk öncə uşaqlar sözlərə baxaq ki, çünki mətndə kifayət qədər bilməyəcəyiniz sözlər ola bilər. To return, geri dönmək. To borrow, borc almaq. Mean, əsas. Give back, geri qaytarmaq. Important, vacib. To use, istifadə etmək. Writer, yazıcı. Author, müəllif, yazar. Character, qəhrəman, obraz. Story, hekayə. Gəlin, indi hekayəmizi oxuyaq. Hi, Shams. Salam, Shams. Oh, hi, Jack. Oh, salam, Jack. I know you like reading. Mən bilirəm ki, sən oxumağı sevirsən. What book is it? Bu hansı kitabdır? Yes, I love reading. Bəli, oxumağı sevirəm. It is a story book, Matilda. Bu, hekayə kitabı Matilda'dır. Who is the author? Yazarı kimdir? It is a British writer, Roald Dahl. Bu, Britanya yazıcısı Roald Dahl'dır. Who is the main character in this book? Bu kitabda əsas qəhrəman kimdir? What is the book about? Kitab nə haqqındadır? Please tell me about it. Zəhmət olmasa mənə onun haqqında de. Matilda is the main character. Matilda əsas qəhrəmandır. She learns to read at the age of 3 and enjoys reading books. O 3 yaşında oxumağı öyrənib və oxumaqdan zövq alır. Yəni kitab oxumaqdan zövq alır. She is 6 years old now. İndi onun 6 yaşı var. She lives in a small village in England. O, İngiltərədə balaca bir kənddə yaşayır. Her father and mother are cruel. Onun anası, atası qəddar, yəni zalimdir. They don't understand her. Onlar onu, yəni Matilda'nı başa düşmürlər. Matilda is a kind girl. Matilda mehriban qızdır. She is very smart. O çox ağıldır. There are only magazine and cookbooks in her house. Onun evində yalnız jurnal və yemək kitabları var. They don't have any interesting books at home. Onların evində hər hansı maraqlı kitab yoxdur. So she goes to the library every day and reads all day long. Belə ki, o hər gün kitabxanaya gedir və gün ərzində orada oxuyur. Yəni, gün boyu orada oxuyur. Her favorite author is Charles Dickens. Onun sevimli yazısı Charles Dickens'dir. Matilda is a very good at math. Matilda riyaziyyatda çox yaxşıdır. She does not need a calculator. Onun hesablayıcıya, kalkulatora ehtiyacı yoxdur. Only one person understands her. Yalnız bir insan onu anlayır. This is her teacher, Miss Honey. Bu, onun müəllimi Honey'dir. I enjoy reading this book. Mən bu kitabı oxumaqdan zövq alıram. It is very interesting and sometimes funny. Bu çox maraqlı və bəzən isə əyləncəlidir. Thanks, Shams. Təşəkkür edirəm, Shams. I also want to read this book. Can I borrow it? Mən də həmçinin bu kitabı oxumaq istəyərdim. Onu borc götürə bilərəm? Sure, you can. Əlbəttə götürə bilərsən. It's a library book. Bu kitabxananın kitabıdır. But don't forget to return it. Amma onu geri qaytarmağı unutma. That's great. Thank you. Bu əladır. Təşəkkür edirəm. You are welcome. Dəyməz, buyurun. Təbii ki, sualımızın cavabı bir variantı olacaq uşaqlar.
Çünki mətin nə haqqındadır deyilirsə A variantı olmaz, müəllifdir. Bizə təkcə müəllif yox, kitab və kitabın daxilindən bəhs olunurdu. C variantı olmaz, kitabxanadan bəhs olunurdu. Təbii ki, B variantıdır, kitab haqqında danışılırdı. İstəyərdim uşaqlar dinləməsini qoyum, dinləyək. Daha bizə aydın olsun. Track 22. Hi, Shams. Oh, hi, Jack. I know you like reading. Which book is it? Yes, I love reading. It's a storybook, Matilda. Who's the author? It's a British writer, Roald Dahl. Who's the main character in this book? What is the book about? Please tell me about it. Matilda is the main character. She learns to read at the age of 3 and enjoys reading books. She is 6 years old now. She lives in a small village in England. Her father and mother are cruel. They do not understand her. Matilda is a kind girl. She is very smart. There are only magazines and cookbooks in her house. They don't have any interesting books at home. So she goes to the library every day and reads all day long. Her favorite author is Charles Dickens. Matilda is very good at math. She does not need a calculator. Only one person understands her. This is her teacher, Miss Honey. I enjoy reading this book. It is very interesting and sometimes funny. Thanks, Shams. I also want to read this book. Can I borrow it? Sure, you can. It's a library book, but don't forget to return it. That's great. Thank you. You're welcome. Belə uşaqlar dinləməyinizin, yəni listeninizin inkişaf etməyinə çox kömək olur. Ona görə mütləq vaxt etdikcə dinləyin. Gəldik üçüncü tapşırığa. Read the text again as a sentence, true or false. Teksti yenidən oxuyun, doğru və ya səhv olduğunu deyin. Uşaqlar, burada siz istəsə teksti yenidən oxuyun ki, sizə daha aydın olsun. Baxaq birinciyə. Shams and Jack are talking about writers. Shams və Jack yazıçılar haqqında danışırdı. Bu səhvdir, çünki kitab haqqında danışırdılar. Ona görə birinci variantımız false olacaq. İkinci, Roald Dahl is a character in the story. Roald Dahl hekayədə qəhrəman idi. Bu səhvdir, çünki yazıçı idi. Matilda is a smart girl in the story. Matilda hekayədə ağıllı qızdır. Təbii ki, bu doğrudur. True yazır bu çəhv. Dördə, Matilda likes reading. Matilda oxumağı xoşlayır. True. Matilda's parents are very kind. Matilda'nın valideynləri çox mehriban idi. Bu səhvdir, çünki qəddar idi. False. Altıya baxırıq. Jack doesn't want to read Matilda. Jack Matilda haqqında oxumaq istəmirdi. Bu false-dir, çünki oxumaq istəyirdi. Gəldik dördüncü tapşırığa. Vocabulary, lüğət. Look at the bold words in the conversation might seem to the definition. Qarayla yazılmış sözlərə diqqət edin. Yəni, mətnində qarayla yazılmış sözlərimiz var idi yanınıza gəlirsə, oradakı sözlərə diqqət edin. Daha sonra, yəni mənalarına, definitionlarına uyğunlaşdırın. Biz öyrəndik ki, main əsas, borrow, borc götürmək, borc almaq, return, geri qaytarmaq. Main əsas olduğuna görə bir də C gedir, yəni C variantı gedir. The first, important, yəni birinci, vacib. İkinci, borrow, borc almaq, A variantına uyğun gəlir. Take something, use and give back. Bir şeyi götürüb, istifadə edib, geri qaytarmaq. Return, give back. Return, give back-nə sinonimdir, yəni eyni şey geri qaytarmaq. Return, geri qaytarmaq, give back, geri vermək eyni mənadadır. Gəldik 5-ci tapşırığa. Choose the correct option to complete the sentence. Düzgün variantları seçib cümləni tamamlayın. We buy books from bookshops, but we borrow them from libraries. Biz kitabxanadan kitabı alırıq. Amma kitab, üzr istəyirəm, biz kitab mağazasından kitabı alırıq, amma kitabxanalardan borc götürürük. Ki, I don't have a pen. Mənim qələmim yoxdur. I need to borrow one from my friend. Mənim başqasından, yəni öz dostumdan götürməyə ehtiyacım var. Əgər qələmim yoxsa, digərindən borc götürürəm. Üçdə, we need to return books to the library. Biz kitabı kitabxanaya geri qaytarmayıq. Ona görə return. Dördə, Ninja Turtle is my favorite cartoon. It is main are Leonardo, Donatello, Raphael and Michael. Ninja tısbağaları mənim sevimli cizgi filmimdir. Onun əsas qəhrəmanları bunlardır. Adlarını çəkir. Qəhrəman olaraq characters olacaq. Uşaqlar burada characters. Çünki yazıcı və müəllifdən bəhs olunmur.
5-ə baxırı. Who is the author of this book? Bu kitabın yazarı kimdir? Cavablar Cəlil Məmməd Quluzadə verib. 6-cı tapşırığa baxırıq. Bizdən nə istəyir? Talk to your partner. Öz yoldaşınla danış. Ask and answer the question. Soruş və sualları cavablandır. Who is your favorite author? Sevimli yazıçın kimdir? Who is the main character in your favorite book? Sənin sevimli kitabında əsas qəhrəman kimdir? What can you tell about that character? O qəhrəman haqqında nə deyə bilərsən? Do you advise your friend to read this book? Why? Sən öz dostuna bu kitabı oxumağa məsləhət görərsən, niyə? Yəni bu sualları uşaqlar yoldaşlıqla bir-birinizə, yəni onun sevimli yazıçısı kimdir, yəni kitabı, sevimli kitabı hansıdır deyə suallar verə bilərsiniz. Daha sonra mistake detector-a baxırıq. Find spelling mistake. Uşaqlar burada hərf səhvləri var. Mistake detector-da diqqətlə baxsaz görəcəksiniz ki, birincidə the main character olmalıdır. C-dən sonra H hərfi olmalıdır yazılmayıb. İkincidə author sözündə U hərfindən sonra T hərfi, daha sonra T hərfindən sonra H hərfi olmalıdır yazılmayıb. Üçüncüdə Barrow sözündə R hərfi olmalıdır. 2 R-la, yəni 2 R hərfi ilə də səhv verilib, yazılmayıb. Dörddə isə uşaqlar return sözündə T hərfindən sonra U hərfidir, amma burada I hərfi yazılıb, ona görə səhv götürülür. Sözlərə bir də baxaq. To return, geri dönmək. To borrow, borc almaq. Main, əsas. Give back, geri qaytarmaq. Important, vacib. To use, istifadə etmək. Writer, yazıcı. Author, müəllif, yazar. Character, qəhrəman, obraz. Story, hekayə. Belə uşaqlar, dərsimiz bu qədər. Hər hansı bir çətinliyiniz, sualınız olarsa, R bölməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbət dərslərdə görüşənə dək.